Salamlar, videoya xoş gəlmişsiniz. Bu videoda biz buraxılış imtahanına düşən, bu ildən etibarən düşəcək, şəkil əsasında esse yazmaq üçün bir nümunəyə baxacaq. Əgər siz esse necə yazılır bilmirsinizsə, bundan öncə 2 video çəkmişəm bu haqda. Kanala daxil olub həmin videoları izləyə bilərsiniz. Əgər bilirsinizsə, çox gözəl. Tövsiyə edirəm ki, ilk olaraq, bu nümunəyə baxın, bu şəkil əsasında siz necə esse yazarsınız, bunu yazın, sonra isə mənim verdiyim nümunəyə baxın. Əgər istəsəniz, öz yazdığınız versiyanı videonun şərh hissəsinə yaza bilərsiniz və mən çalışacağım ki, mütəmadi olaraq şərhlərə baxım və yazdığınız təqdirdə öz geri dönüşümü verim. İndi isə gəlin nümunəmizə baxaq. Birinci şəkil bu şəkildədir ki, şəkildə bir oğlan var və oğlanın maşını qırılıb, oyuncaq maşını. Sonra bir adam gəlir və ağına qəşəb bir ideya gəlir, buradan görürük. O uşağa yeni bir maşın alsın və onu götürür, gedir dükkana. İndi isə gəlin yazdığımız nümunəyə baxaq. Aha, ümid edirəm, bu şəkildə görünür. A little boy is sitting on the ground. Balaca oğlan yerdə oturur. Sadəcə olaraq birinci şəklin təsviri ilə cümləmizə başladıq. Sonra həmin şəklin təsvirinə davam edirik və bu arada birinci cümlədə mübtəda, mübtəda yəni hərəkəti icra edən. Burada hərəkəti icra edən kimdir? Balaca oğlan, düzdürmü? Sonra hərəkəti yazıram, yəni xəbər. Hərəkət nədir? Oturur. Sonra isə cümləmizin digər üzvlərini yazırıq. Bununla bağlı cümlə necə qurmaq lazımdır? Bununla bağlı da kanalda video var, daxil olub izləyə bilərsiniz. Mən isə bu videoda ancaq yazdığım nümunələr üzərindən sizə izah edəcəm. Və ən sonda da yer bildirən söz, yəni zərflik yerləşdiririk. Daha sonra qalsın belə. Daha sonra növbəti cümlə keçək. His car is broken. Onun maşını qırılıb. That is why he is sad. Bu səbəbdən o gəmgindir. Baxın, burada that is why birləşdirici sözdür. Yəni, birinci hissə ilə ikinci hissə arasında əlaqə yaratdı. Və tövsiyə edirəm ki, yazdığınız esselərdə bu və bənzəri kimi birləşdirici sözlərdən istifadə edəsiniz. Çünki bu sizə sizin essenizin daha akademik və daha qəşəng səslənməsinə kömək edəcək. That is why he said. Bu səbəbdən o gəmgindir. Sonra növbəti hissəyə gəlirik. İkinci hissə şəkilə. İkinci şəkil bu formadaydı. Aha. A man comes to him and sees that this little boy is upset. Gəlin birinci, baxın, bu mürəkkəb cümlədir. Tabesiz mürəkkəb cümlə bir tərəfində də tabeli var. İndi onu izah edəcəm. İndi gəlin bu hissəyə baxaq, ən birinci. A man comes to him. Yenə mübtəda. Baxın, bu mübtəda. Sonra xəbər. Bu isə obyekt. Deyir, bir kişi ona yaxınlaşır. Yəni, gəlir. Onun yanına gəlir mənasında. Bu cümlənin birinci hissəsi və görür ki, bu ikinci cümlə, bu isə tabeli hissəsidir həmin cümlənin. Görür ki, baxın, bu görür sözdür, bu isə ki kimi tərcümə olunur bu formada olanda. Aha, görür ki, bu oğlan gəmgindir, bu balaca oğlan gəmgindir. Yenə cümlənin mübtədası, xəbəri, bu isə xəbər hissəsidir ümumi. Sees that this little boy is upset. Və unutmayın, burada mübtədamız təkdə olduğu üçün felin sonunda s var və burada da həmcins olduğu üçün bu hissə həmcins, taxı, bir bu comes, ki gəlir və görür. Xəbər həmcins olduğu üçün burada da felin sonuna s artıram. Çünki bu, baxın, bununla uzlaşacaq. Sonra, so, belə ki, he decides to buy a new car for this little boy. Belə ki, o, balaca oğlan üçün yeni maşın almaq qərarına gəlir. Burada so yeni birləşdirici sözdür, belə ki, beləliklə, kimi tərcümə edə bilərik. Then, sonra, bu da zaman mənası bildirən birləşdirici sözdür, sonra they go to a toy store together, sonra onlar birlikdə oyuncaq dükkanına gedir and buy a new car və yeni maşın alır. A new car. Okay, toy car da yazmaq olardı bura. Oyuncaq maşın. Now,
The boy is happy. İndi oğlan xoşbəxtdir. Bu qədər. Biz bu hissədə, yəni yekun bildirən hissədə öncəki paylaşdığım videoda var. Finalı da qeyd edə bilərik. Finalı, nəhayət ki. Və sələ bu kimi tərzi sözlərdən istifadə etməklə esemizi daha maraqlı formaya gətirə bilərik. Təbii ki, burada siz fərqli dəyişikliklər də edə bilərsiniz. Sözləri sinonimlərindən də istifadə edə bilərsiniz. Yaxud ümumiyyətlə bu şəkildə baxıb tamam fərqli cümlələr də qura bilərsiniz. Bu qədər bu videonun sonuna gəldik. Ümid edirəm ki, videonu bəyəndiniz. Bəyəndinizsə videonu bəyənməyi, kanala abunə olmağı və tövsiyələriniz varsa, yaxud da suallarınız varsa şərh bölməsində qeyd etməyi unutmayın. Sağ olun, salamat qalın.